Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosyal şəbəkələrdə müzakirələrə səbəb olan video yayılıb. Oxu24.com Lentaza istinadən bildirir ki, Taliyatidə yerləşən məktəblərin birində müəllim dərs zamanı şagirdləri kağız yeməyə məcbur edib. Kadrlarda müəllim iki oğlanın oturduğu partaya yaxınlaşır və ağzını aç deyib qışqırır. Şagirdin ağzına kağız soxur. Görüntüləri təqdim edirik.